Məktəb şagirdləri üçün təşkil etdiyimiz sürətli kimya kursumuza daxil olan növbəti video çarxımıza xoş gəldiniz. Bugün haqqında danışmalı olduğumuz mövzu elektrolitik dissosiasiyadır. Mövzu üzrə nəzərdən keçirilməli olan alt başlıqları ekranda görürsünüz. İlk öncə gəlin elektrolitlər və qeyri-elektrolitlərlə tanış olaq. Biz bir təcrübəni yadınıza salmaq istəyirik. Burada bir kimyəvi stəkan götürülürdü. Və həmin kimyəvi stəkan iki variantda elektrik cərəyanının keçirilməsi baxımından yoxlanılırdı. Kimyəvi stəkanın içərisində məhlul var. Birinci halda həmin məhlul xörək duzunun məhluludur. İkinci halda isə həmin məhlul şəkərin məhluludur. Baxın, burada biz bunu burada da göstərə bilərik. Birinci halda bu hissədə gördüyünüz duzun məhluludur. İkinci halda bu hissədə gördüyünüz isə şəkərin məhluludur. Elektrik lampalarına fikir verin. Birinci hissədə, yəni duz məhlulunda lampanın yandığını müşahidə edirik, amma şəkər məhlulunda lampanın yanmadığını müşahidə edirik. Bu nədən asılıdır? Görünür, bateriyadan gələn cərəyan birinci halda, yəni duz məhlulunda məhluldan keçərək elektrik lampasının yanmasını təşkil edən dövrəni qapadır. Yəni, lampanın yanmasına imkan verir. İkinci halda isə görünən odur ki, məhlul cərəyan keçiriciliyinə sahib deyil. Əgər məhlul cərəyan keçiriciliyinə sahib deyilsə, aydın məsələdir ki, dövrə qapanmır və lampa yanmır. Bunun səbəbi nədir? Niyə duz məhlulunda olan cərəyan dövrəsi lampanın yanmasına imkan verir, amma şəkər məhlulunda qoşulan cərəyan dövrəsi lampanın yanmasına imkan vermir. Bunun səbəbi duzun və şəkərin elektrolit və qeyri-elektrolit deyə iki müxtəlif maddə qrupuna aid olmasıdır. Elektrolitlər nədir? Biz tərifə əsasən deyirik ki, suda məhlulları və ya əridilmiş halda olduğu müddətdə elektrik cərəyanını keçirən maddələrə elektrolitlər deyilir. Qeyri-elektrolitlər haqqında isə deyirik ki, suda məhlulları və ya ərintiləri elektrik cərəyanını keçirməyən maddələr qeyri-elektrolitlərdir. Elektrolitlər üçün xarakterik olan rabitə tiplərimiz polar kovalent və ion rabitələrdir. Qeyri-elektrolitlər üçün xarakterik rabitə tiplərimiz isə qeyri-polar kovalent rabitədir. Və buradan görünür ki, elektrolit və qeyri-elektroliti bir-birindən fərqləndirmək üçün rabitə tipinə baxmaq kifayətdir. Yəni, burada da yenə biz qayıtmalıyıq kimyəvi rabitə bəhsinə və həmin kimyəvi rabitə bəhsində bəzi məlumatları oradan götürüb təkrar yada salmalıyıq. Lampaların niyə yanmasını və niyə yanmamasını izah eləmək üçün biz elektrolitik dissosiasiyadan danışmalıyıq. Elektrolitik dissosiasiya əslində məhlulların davamı kimi başa düşülə bilər. Məhlullar mövzusunda biz bura qədər təxminən öyrənmişdik yadınızdadırsa. Dedik ki, polyar su mühitinə salınan kristal, misal üçün duz kristalı, öz ionlarına parçalanır. İonlar suda hidratlaşırlar və hidratlaşmış şəkildə məhlulda xaotik hərəkət etməyə başlayırlar. Bu qədərini biz məhlullarda demişdik. İndi isə bizə maraqlı olan bu dissosiasiya prosesinin nə olduğudur və onun əksi olan assosiasiya prosesinin də mövcudluğu haqqında məlumat almaqdır. Dissosiasiya elektrolitin ionlara ayrılmasıdır. Yəni, fikir verin, burada AK öncə elektroliti bizə təmsil edir. Elektrolit dissosiasiya edir, müsbət yüklü iona və mənfi yüklü iona parçalanır. Bunun əksi olan bir proses də var, buna assosiasiya deyilir. Assosiasiya zamanı isə müsbət və mənfi yüklü ionlardan elektrolitin özü bərpa olunur. Normalda dissosiasiya və assosiasiya tarazlıq halında olur. Yəni, sizin elektrolitə həll etdiyiniz qabın içərisində həm dissosiasiya prosesi gedir, həm də buna paralel olaraq assosiasiya prosesi gedir. Və indi burada nəzərdən keçirməli olduğumuz bir başqa məqamda müxtəlif maddələrdə həmin o ionların, yəni digər adı ilə anion və kationların fərqli olmasıdır. Anion və kation nədir? İndi biz bundan az sonra danışacaq təbii ki, anod və katodda nəzərdən keçirəcək. Sadəcə bilməlisiniz ki, müsbət yüklü hissəciklərə, yəni müsbət yüklü ionlara dissosiasiyada kation deyilir, mənfi yüklü hissəciklərə isə nə deyilir? Anion deyilir. İndi gəlin fikir verək. Hidrogen xlorid su mühitində ionlarına ayrılır. H müsbət plus xlor mənfi. Deməli, burada H müsbət nədir? Kationdur. Yanına K hərfi yazaq. Xlor mənfi nədir? Aniondur. Yanına nə yazaq? A hərfi. Natrium hidroksidə fikir verək. Müsbət yüklü nə idi? Kationdur. Deməli, natrium burada K
katyon olur. OH grubu nədir? Aniondur. Onu da A ilə işarə eləyək. Burada yenə natrium xloriddə natrium müsbət katyon olur. Xlor nə olur? Anion olur. Katyon və anionları çox zaman qarışdırırsınız. Ona görə də yüklərinə əsasən onları təyin etməyə fikir verin. Elektrolitik dissosiasiya budur. Mahiyyət etibarilə toparlamaq lazım olsa, su mühitinə və ya hər hansı bir polyar həlləcinin mühitinə düşən elektrolit öz elektron ionlarına parçalandı və bu prosesin adına biz dedik dissosiasiya, elektrolitik dissosiasiya. Elektrolitik dissosiasiya həmçinin ərintidə gedə bilir. Yəni bu gördüyünüz maddələr, məsələn natrium hidroksid və ya natrium xlorid həm sulu məhlulda bu şəkildə ionlarına ayrılır, həm də onların ərintilərində də onların bu şəkildə ionlara ayrılması mümkündür. Fərq bundan ibarətdir ki, ərintidə ionlaşma zamanı hidratlaşma baş vermir. Hidratlaşma nədir? Baxın bu hissə, yəni ionun su molekulları ilə əhatə olunması. Amma suda məhlulda dissosiasiya zamanı isə dissosiasiya hidratlaşma ilə müşahidə olunur. Yəni məhluluna düşən ion ətrafına su molekullarını toplayır və hidratlaşır. İndi isə biz elektrolitik dissosiasiya nəzəriyyəsi ilə tanış oluruq. Bu nəzəriyyə 1887-ci ildə Svante Arrhenius tərəfindən verilmişdi. Sonralar Kabrukov, Kisiakovski və Mendeleyev tərəfindən nəzəriyyə inkişaf etdirilmişdi. Elektrolitik dissosiasiya nəzəriyyəsinin aşağıdakı əsas 4 müddəası var. Yəni indi bu müddəaların hər biri ilə bir-bir tanış olaq. Birinci müddə deyir ki, elektrolitlər suda həll edildikdə, yaxud əridildikdə dissosiasiya edir. Bunu biz az öncə dedik. Dedik ki, hər hansı bir elektrolit, yəni elektrolit nə idi? Molekulunda polyar kovalent və ion rabitəsi olan bir birləşmə idi. Məsələn, əsas idi, qələvi idi, məsələn, turşu idi, məsələn, duzu idi. Belə bir maddə polyar həll edici mühitinə düşdükdə və ya əridildikdə ionlarına ayrılır. İonlara ayrılmanı da az öncə biz qeyd elədik. İkinci müddə deyir ki, ionlar həm quruluşuna, həm də xassələrinə görə atomlardan fərqlənir. İonlarla atomların fərqini biz atomun quruluşu dövrü qanunu, dövrü sistem bəhsində nəzərdən keçirmişdik. Burada isə bizə maraqlı olan katyon və anionları tanımaqdır. Deməli, deyirik ki, atomlar elektron itirdikdə müsbət yüklü ionlara çevrilir. Fikir verirsinizmi? Həmin müsbət yüklü ionları adlandırırıq katyonlar. Atom elektron qəbul etdikdə isə mənfi yüklü iona çevrilir və bunu da adlandırırıq nə? Anionlar. Niyə katyon və anion adlandırılır? Çünki cərəyan mənbəyinin iki qütbü, hansı ki məhlula salınır, biz az öncə birinci slaytda onları gördük, həmin qütblərin adları var. Yəni, birinin adı katoddur, birinin adı isə anoddur. Katyonlar müsbət yüklü hissəciklər olduğu üçün onlar katoda doğru istiqamətlənir. Və deməli, katyonlar müsbət isə katod hansı yükdə olmalıdır? Mənfi yükdə. Deməli, mənfi yüklü elektrodumuzun adı katoddur. Ora gedən müsbət yüklü hissəciklərimizin adı isə, çünki müsbət mənfiyə getməlidir, mənfi müsbətə bu aydındır məncə. Onların adı isə nə olur? Katyonlar olur. Bir də bizdə anionlar var. Anod müsbət yüklü cərəyan, belə deyək də, mənbəyi deməyək, əslində qütbü deyək, cərəyan qütbüdür. Anod, anoda gedən hissəciklərimizsə, anionlarımızsə nə yükdə olmalıdır, mənfi yükdə olmalıdır. Ona görə də deyirik ki, atomlar elektron itirdiyi zaman katyonlara çevrilir, yəni müsbət yüklü ionlara. Atomlar elektron qəbul etdiyi zaman isə anionlara, yəni mənfi yüklü ionlara çevrilir. Növbəti müddə deyir ki, hidratlaşmış ionlar məhlulda xaotik hərəkət edir. Xaotik hərəkət nədir? Yəni, onların hərəkətində heç bir nizam yoxdur. Yəni, kim hara istəyir, gedir. Sadə şəkildə belə başa düşmüyorlar. Məhluldan sabit elektrik cərəyanı keçirdikdə isə, müsbət yüklü ionlar katoda, mənfi yüklü ionlar isə anoda doğru hərəkət edir. Bu nə deməkdir? Deyir ki, məhlulda ionlar xaotik hərəkət edir. Bunu demişdi. Amma əgər həmin cərəyanlı məhluldan, həmin məhluldan belə deyək, sabit elektrik cərəyanı keçirlərsə, yəni ora bir akkumulyator və ya bir batareya qoşularsa, bu zaman artıq ionların xaotik hərəkəti nizamlı bir hərəkətlə əvəz olunur. Və bu nizamlı hərəkət də nədir? Az öncə qeyd etdiyimiz kimi, müsbət yüklü ionlar hamısı yönəlirlər katoda tərəf, mənfi yüklü ionlar isə hamısı yönəlirlər anoda tərəf. Bu hərəkətdən danışır. Növbəti müddə deyir ki, zəif elektrolitin dissosiasiyası dönən prosesdir. Dissosiasiya, asosiasiya ilə
müşahit olunur. Yani dissosiasiya assosiasiya ile müşahit olunur deyəndə nə demək istədim? Zəif elektrolit dissosiasiya edir və burada həmçinin assosiasiya da baş verir. Yəni əmələ gəlmiş ionlardan elektrolitin bərpa olunması prosesi də. Və bu iki proses bir-biri ilə tarazlıqda olur. Biz az öncəki slaytda onu göstərdik. İki tərəfli oxlar var idi yadınıza gəlirsə. Onlar bir-biri ilə tarazlıqda olur. Yəni zəif elektrolitin dissosiasiyası zamanı assosiasiya özünü qabarıq şəkildə göstərir. Amma qüvvətli elektrolit məhlulunda da cüzi şəkildə assosiasiya baş versə də bu o qədər də qabarıq şəkildə özünü göstərə bilmir. İndi isə gəlin su molekullarından danışaq. Su molekullarından danışmaq vacibdir. Çünki dissosiasiya haqqında bir fikir var. Deyilir ki, dissosiasiyanın baş verməsi üçün elektrolitin güclü polyar və ion rabitəsinin olması və onun dielektrik nüfuzluğunun yüksək olan bir həllecidə həll edilməsi vacibdir. Yəni burada biz nəyi başa düşməliyik? Burada biz onu başa düşürük ki, elektrolit dielektrik nüfuzluğu yüksək olan bir həllecidə həll edilməlidir. Dielektrik nüfuzluğu nədir? Dielektrik nüfuzluğunu belə başa düşmək olar ki, suyun misal üçün dielektrik nüfuzluğu 81-dir. Bu o deməkdir ki, su mühitinə düşən iki ion arasındakı qarşılıqlı təsir vakumdakinin nisbətən 81 dəfə daha zəif olacaq. Yəni 81 dəfə daha zəifləyəcək, belə başa düşək. Burada bir də su molekulunun niyə polyar olmasını aydınlaşdırmaq lazımdır. Su molekulu ona görə polyardır ki, onun molekulu simetrik deyil. Biz kimyəvi rabitədən danışarkən orada qeyd etdik ki, rabitənin polyar olması hələ molekulun polyar olacağı demək deyil. Misal üçün, burada karbon qazı molekulu var. Fikir verin. Karbon və oksigen. Oksigenlər eyni tərəfdədir. Fərqli tərəflərdədir. Fikir verirsinizsə. Burada yüklərin paylanmasına fikir verin. Göy rəng molekulun hər iki tərəfində müşahidə olunur. Yəni siz bu molekula sağdan da, soldan da yaxınlaşdığınız zaman sizi eyni bir yük qarşılayır və bu maqnit, bu molekul bir maqniti xatırlatmır. Amma su molekuluna fikir verin. Burada biz belə bir xətt çəksək, belə bir müstəvi keçirsək, müstəvinin üst tərəfinə oksigenə düşən mənfi yük qalır, aşağı tərəfinə isə hidrogenlərə düşən müsbət yük qalır. Yəni bu su molekulu bizə böyük bir maqniti xatırladır. Fikir verirsinizmi? Böyük bir maqniti. Və bizə polyar və ion maddələri həll etmək üçün belə həllecilər lazımdır. Yəni, dielektrik nüfuzluğu yüksək olan və həmçinin molekulu polyar olan həllecilər lazımdır. Mən düşünürəm ki, burada ikisini də nəzərdən keçirdik. Güclü polyar və ion rabitənin olması. Bunu dedik məncə, az öncə dedik. Dedik ki, molekulunda güclü polyar və ion rabitəsi olan maddələr dissosiasiya edir. Əgər maddənin molekulunda güclü polyar və ion rabitə yoxdursa, həmin maddədən biz dissosiasiya gözləmirik. Onu lap birinci slaytda qeyd eləmişdik. İkincisi isə dielektrik nüfuzluğuydu. Dielektrik nüfuzluğu da az öncə qeyd etdik. Və bir də ki, su molekullarının polyar olmasının vacibliyində, əhəmiyyətində burada qeyd etdik. Çünki bizə həmin kristalı dağıtmaq üçün polyar molekullar lazımdır ki, həmin kristalı təşkil edən ionlara belə deyək, yapışsınlar və həmin ionları çəkərək məhlula gətirsinlər və onların ətrafında onları əhatə edərək onları hidratlaşmış vəziyyətə sala bilsinlər. Bunu da eləyə biləcək molekulumuz bizim su molekuludur. Növbəti slaydımızda polyar və ion rabitələrin dissosiasiyasına baxırıq. Polyar molekulların dissosiasiyasından əvvəl burada aralıq bir mərhələ baş verir, ionlaşma. Çünki əgər hələ molekulun içərisində ion yoxdursa, biz orada ionlara ayrılmadan danışa bilməliyik. Ona görə əgər molekul polyardırsa, ilk öncə onun ionlaşması baş verməlidir. Bu necə başa düşək? Təsəvvür eləyək ki, belə bir polyar molekulumuz var bizim və həmin polyar molekul su molekullarının təsirinə məruz qalır və su molekulları onun hissələrini çəkib bir-birindən ayırmağa çalışırlar. Bu zaman həmin polyar molekul artıq ion molekul, polyar rabitə artıq ion rabitəyə keçir və qırılan polyar kvalent rabitə deyil, məhz ion rabitəsi olur. Və bu şəkildə gördüyünüz kimi biz birini göstərmişik, müsbət yüklü ionu. İon məhluluğa düşdükdən sonra hidratlaşır və qeyd edək ki, həmin proses o mənfi iona da baş verir. Yəni o da su molekulları ilə əhatə olunur. Bir də su molekulları ilə əhatə olunma İonlara bəzi xüsusiyyətlər verir. Məsələn, su molekulları ilə əhatə olunma, yəni hidratlaşma, ionu assosiasiyadan qoruyur. Yəni, hidratlaşma sayəsində assosiasiya prosesi gecikir. Yəni, ionların təkrar bir-birinə
görüşüb elektrolit əmələ gətirməsi prosesi assosiasiya prosesi deyirik biz buna və bu proses nə səbəbindən gecikir? Hidratlaşma səbəbindən gecikir. Əgər bizim maddəmiz ion rabitəli bir maddədirsə, ion rabitəli bir birləşmədirsə, bu zaman biz burada bir mərhələni müşahidə etmirik. Hansı mərhələni? İonlaşmanı. Çünki artıq bu maddə ion rabitəli bir birləşmədir, ion rabitəli bir maddədir və ona görə də bizim bu mərhələyə ehtiyacımız yoxdur. Baxın, fikir verin, burada mən işarə edirəm, bu mərhələyə bizim ehtiyacımız yoxdur. Çünki biz artıq bu mərhələdəyik və bizim aparmalı olduğumuz proses sadəcə buradır. Yəni, ion rabitəli bir birləşmənin ionlara ayrılması, yəni dissosiasiyası. Növbəti slaydımızda dissosiasiya dərəcəsindən danışırıq. Dissosiasiya dərəcəsi nədir? Tərifə əsasən dissosiasiya dərəcəsi elektrolitin ionlara ayrılmış molekullarının ümumi molekullarının sayına olan nisbətidir. Düsturumuz var. Alfa bərabərdir N bölünsün N. Orada da vurulsun 100 var. Burada nəyi demək istəyirik? Demək istədiyimiz odur ki, alfa dissosiasiya dərəcəsini göstərir. Onun işarəsidir. Kiçik N dissosiasiya uğramış molekulların sayıdır. Böyük N isə məhlulda həll olmuş ümumi molekulların sayıdır. Bunu bir də mollarla da ifadə etmək olar. Molekul saylarını molla artıq kimyanın ilk anlayışlarından siz bunu bilirsiniz. Yəni Avogadro ədədindən istifadə edib hissəcik sayı ilə mol arasında bir əlaqə yaratmaq mümkündür. Bunu bilirsiniz. Və burada alfa bərabərdir nü dissosiasiya, yəni dissosiasiya etmiş maddə mollarının sayı bölünsün nü ümumi, yəni həll olmuş ümumi maddə mollarının sayı vurulsun 100. Yəni bu şəkildə də az öncəki düsturun mollarla olan variantıdır. İndi isə bu slaydımızda qüvvətli, orta qüvvətli və zəif elektrolitlərlə tanış oluruq. Qüvvətli elektrolitlərimiz nədir? Qüvvətli elektrolitlər üçün az öncə nəzərdən keçirdiyimiz alfanın qiyməti 30%-dən böyük olmalıdır. Alfanın qiyməti 30%-dən böyük olursa, bu, qüvvətli elektrolitə aiddir. Qüvvətli elektrolitlər, misallar görürsünüz aşağıda, onları özünüz nəzərdən keçirin. Mən demək istədiyim isə başqa bir məsələdir. Bu 30% nə deməkdir? Yəni, bunu beynimizdə canlandırmalıyıq. 30% o deməkdir ki, məhlula əlavə edilən hər 100 molekuldan 30-u artıq ionlarına parçalanıb. Qalan 70-i isə ionlarına parçalanmayıb. Bu, onun üçün minimum qiymətdir. Yəni, təbii ki, biz bu qiyməti 30-dan yuxarı gözləyirik. Yəni, 35, 40, 50 və s. kimi gözləyirik. Orta qüvvətli elektrolitlərdə isə 30% və 3% arasında bir ionlara ayrılma müşahidə olunur. Yəni, nə deməkdir? 3%-dən çox, 30%-dən az. Yəni, bu arada 3% o deməkdir ki, hər 100 molekulundan 3-ü, 30% o deməkdir ki, hər 100 molekulundan 30 ionlarına ayrılmış olmalıdır. Misallarımızı görürsünüz. Magnezyum hidroksiddir, ortofosfat turşusudur, oksalat turşusudur. Bir də mən bura bir turşu da əlavə etmək istəyərdim, qarışqa turşusunu. O görünür, burada verilməyib. HCOOH. Yəni, bu da qarışqa turşumuz da orta qüvvətli elektrolitlərə aiddir. Bir də bizim zəif elektrolitlərimiz var. Zəif elektrolitlərimizdə alfa 3%-dən kiçik olur. Alfa 3%-dən kiçik olması o deməkdir ki, hər 100 molekuldan heç 3-ü belə ionlarına ayrılmış olmur. Yəni, heç 100 molekul əlavə edirsiniz həll ediciyə və burada sadəcə 3 molekulun ionlara ayrılmasından danışırsınız. Və orada bir də kəsirlər var, o kəsirlərdən də danışım. Davam etmədən öncə, baxın, burada fikir verin, kəsir hissəsi ilə verilib 0.3 və 0.3, burada isə 0.3-dən kiçik və deməli, bunun özü də nə deməkdir? 0.3 deməkdir. Bu nə deməkdir? Yəni, siz burada, az öncəki düsturda alfa bərabərdir N bölü N yazdınız, buradan hesablayıb çıxartdığınız ədəd adətən kəsir olur. Yəni, sıfır tamlarla olur. Siz onu yüzə vurmadan öncə o kəsir halındadır. Yüzə vurduqdan sonra olur faiz. Yuxarıda siz alfanın faizli qiymətlərini görürsünüz. Aşağıda isə onun kəsirli qiymətlərini yazıblar. Yəni, burada heç də çaşırası, yəni qarışdırılası bir şey yoxdur. Sadəcə, aşağıdakı ədədlərdən yuxarıdakı ədədləri almaq üçün onları yüzə vurmaq lazımdır. Bu, bunların yüzə vurulmadan öncəki qiymətlərdir. Məsələn, 0.3-dürsə, yüzə vursanız nə alırsınız? 3 alırsınız. 0.13-dürsə, yüzə vursanız nə alırsınız? 30 alırsınız. Bu qədər sadə bir şeydir. Aşağıda bir qeydimiz var.
Dissosiasiya dərəcəsi məhlulun qatlığından asılıdır deyir. Bunun haqqında biz danışırıq. İndi davam edək. Gördüyünüz kimi alfa qatlıqdan asılıdır. Yəni alfa bərabərdir 1 bölünsün C deyə bir ifadə var. Bu zəif elektrolitlər üçün doğrudur. Qeyd edək bunu da. Məhlul durlaşdıqca dissosiasiya dərəcəsi artır. Yəni siz məhlulu nə qədər durlaşdırırsınızsa, yəni ona nə qədər su əlavə edirsinizsə, onun iyonlara ayrılmasını bir o qədər artırırsınız. Daha çox iyonlarına ayrılma baş verir. Bu yenə də deyək ki, qüvvətli elektrolitlərə yox, məhz zəif elektrolitlər üçün doğru olan bir haldır. İndi isə Le Chatelier prinsipi yəqin ki yadınızdadır. Yadınızda deyilsə bizim kimyəvi tarazlıqla bağlı olan video çarxımızı qayıdıb izləyə bilərsiniz. Həmin video çarxda biz Le Chatelier prinsipini ətraflı nəzərdən keçirmişdik. İndi isə Le Chatelier prinsipini elektrolitik dissosiasiya prosesinə tətbiq edirik. Bizim əlimizdə bir reaksiya tərniyi var. Fikir verirsinizsə, hidrogen sulfid zəif elektrolitdir təbii ki. İyonlarına ayrılır. Burada görürsünüz. Hidrogen iyonuna və kükürt 2 mənfi iyonuna əmələ gətirir. Biz istəyirik ki, bu tarazlığı idarə edək. Yəni, bu tarazlığı dissosiasiya tərəfə, bura yazaq 1, yəni 1 tərəfinə, dissosiasiya tərəfinə və asosiasiya tərəfinə, yəni 2, yəni iyonların birləşməsi istiqamətinə yönəldək. Birinci halda biz məhluluna natrium hidroksid əlavə edirik. Natrium hidroksid məhlulda özü iyonlarına ayrılır və natrium müsbət və OH mənfi iyonlarını əmələ gətirir. Əmələ gələn OH mənfi iyonları buradakı, yəni bizim qabın içərisindəki hidrogen iyonları ilə birləşir, yəni onları tutur, bax bu iyonları, görürsünüz. Və bunları tutması nəticəsində su əmələ gəlir. Su zəif elektrolit olduğu üçün bir növ həmin H müsbət iyonları sistemdən çıxır. Sistemindən çıxdığı üçün reagent tərəfdə deyil, məhsul tərəfdə, yəni bura məhsul tərəf olduğu üçün, bax bu isə, məhsul tərəfdə bir boşluq yaranır və reaksiyamızın istiqamətə yönəlir, məhsula tərəf yönəlir, yəni dissosiasiya sürətlənir. Bir başqa halda isə biz məhluluna hidrogen xlorid əlavə edirik. Hidrogen xlorid məhlulda hidrogen iyonlarının miqdarını artırır, fikir verin. Və bu deməkdir ki, bu tərəfdə hidrogen iyonlarının qatlığı artır və kimyəvi tarazlığın şərtinə görə orada qatlıq artdığı üçün proses assosiasiya istiqamətində yerini dəyişir. Yəni siz istənilən bir zəif elektrolitin dissosiasiyasını bu şəkildə idarə edə bilərsiniz. Yəni əmələ gələn iyonları mühitdən çıxararaq dissosiasiyanı sürətləndirə bilərsiniz və ya əmələ gələn iyonların miqdarını mühitdə artıraraq dissosiasiyanı yox, assosiasiyanı sürətləndirə bilərsiniz. Yəni dissosiasiyanı ləngidə bilərsiniz. İndi isə gəlin dissosiasiya sabiti ilə tanış olaq. Dissosiasiya sabiti nə deyir? İyonların tarazlıq qatlıqları hasilinin iyonlara ayrılmamış elektrolitin tarazlıq qatlığına olan nisbətinə dissosiasiya sabiti deyilir. Dissosiasiya sabitinin düsturu var. Sirkə turşusu misalında bu göstərilib. Yenə də kimyəvi tarazlıq mövzusundan yadınızdadır ki, biz böyük mötərizələri o zaman qoyurduq ki, maddələrin tarazlıq qatlıqlarından danışırdıq. Onu da orada biz qeyd etmişdik. Qaydı biz izləyə bilərsiniz o videonu. Burada gördüyünüz kimi böyük mötərizələr qoymuşuq. Bu o deməkdir ki, burada H müsbət iyonunun tarazlıq qatlığı CH3COO mənfi iyonunun tarazlıq qatlığına vurulur və bölünür nəyə? Sirkə turşusunun özünün tarazlıq qatlığına. Burada görürəm indekslər haqqında sualınız var. Burada əmsallar 1-1 olduğu üçün, yəni yazılmadığı üçün, bütün əmsallar 1 olduğu üçün indekslərdə aydın məsələdir ki, 1-dir və həmin indekslərdə neyin əmir? Yazılmır. Əgər burada hər hansı bir maddənin qarşısında ya da iyonun, maddənin və ya iyonun qarşısında əmsal olsaydı, həmin əmsal hökmən burada hardasa indeks şəkilində özünü göstərəcəkdi. İndi isə gəlin, bəzi spesifik maddələrin dissosiasiyası ilə tanış olaq. İlk öncə turşuların və əsasların dissosiasiyasını nəzərdən keçirək. Qeyd edək ki, biz burada mərhələli dissosiasiyadan danışırıq. Turşularda mərhələli dissosiasiya niyə baş verir? Mərhələli dissosiasiya ona görə baş verir ki, maddənin daxilində əgər
Polyar kovalent rabite varsa, biz həmin polyar kovalent rabitənin iyonlaşmasını gözləyirik. Burada bir aralıq mərhələ baş verir. Və bu da təbii olaraq dissosiasiyanın mərhələli getməsinin səbəbi olur. Biz bunu az öncəki slaytda nəzərdən keçirdik. Dedik ki, iyon rabitəli bir birləşmə sadəcə iyonlaşma, sadəcə dissosiasiyaya uğrayır. Amma polyar kovalent rabitəli bir birləşmə isə əvvəl iyonlaşmaya uğrayır, sonra dissosiasiyaya uğrayır. Turşularda isə rabitələr, yəni hidrogeni turşu dalğına bağlayan rabitələr, bilirsiniz ki, bilmirsinizsə, turşular haqqında olan video çarxımızı izləyə bilərsiniz. Bilirsiniz ki, həmin o rabitələr polyar kovalent rabitələrdir və həmin polyar kovalent rabitələr qırıldığı zaman onların ilk öncə iyonlaşması baş verməlidir. Və ona görə də mərhələlər yaranır. Fikir verin, bir əsaslı turşular dissosiasiya etdiyi zaman mərhələ yoxdur. Bir hidrogen ayrılır, ona görə də heç bir mərhələ yoxdur. Yalnız bir mərhələdə proses bitir. Burada iki əsaslı turşuların dissosiasiyasında isə hidrogenin sayı 2 olduğu üçün, fikir verin, mərhələlərin də sayı 2 dənədir. Burada isə, fikir verirsinizsə, bax burada H3PO4-ü yazıblar, bəli burada. Hidrogenin sayı 3 olduğu üçün, baxın 3 dənə hidrogen var, mərhələlərin sayı da 3 dənədir. Qeyd etmək istədiyimiz burada odur ki, üç əsaslı turşuların dissosiasiyası zamanı dissosiasiya əsasən elə birinci mərhələdə yekunlaşır. Yəni ikinci və üçüncü mərhələlərdə dissosiasiya çox yavaş gedir. Bunun da səbəbi ondan ibarətdir ki, birinci mərhələdə siz H müsbət ionunu neytral bir molekuldan, yəni orta fosfat turşusu molekulundan ayırmağa çalışırsınız. Bu nisbətən asandır. Amma ikinci mərhələdə artıq siz həmin hidrogen müsbət protonunu istəyirsiniz ki, mənfi yüklü bir iondan ayırasınız. Üçüncü mərhələdə isə burada mənfi 2 yüklü bir iondan həmin o hidrogen protonunu ayırmağa çalışırsınız. Bu da təbii ki, birinci və ikinci mərhələlərdən daha çətin başa gəlir. Ona görə də deyirik ki, əsasən çox əsaslı turşuların dissosiasiyası elə birinci mərhələdə də başa çatmış olur. Bir də burada yüklü iyonlardan danışmaq istəyirəm sizin üçün. Deməli, iyonların yükünə görə iyonlar 1 yüklü, 2 yüklü və 3 yüklü olaraq qruplara bölünürlər. Bu nə deməkdir? Baxın, əgər ionun üzərində bir işarə varsa, yəni plus ya da minus bir dənə varsa, ona deyirlər bir yüklü ion. İonun üzərində iki yük varsa, məsələn PO4 iki mənfi fikir verirsinizmi? Buna deyirlər iki yüklü ion və ya PO4 üç mənfi olanda buna da deyirlər üç yüklü ion. Ola bilər ki, sizdə 4 yüklü ion da ola bilsin, amma yenə deyirim, o proses getdikcə çətinləşdiyi üçün siz 4 yüklü ionu çox praktik tətbiq edə bilmirsiniz. İndi isə gəlin, bir turşulu qələvlərin dissosiasiyasından və iki turşulu qələvlərin dissosiasiyasından danışaq. Burada gördüyünüz kimi, burada da yenə bir turşulu qələvlərdə mərhələlər məsələsi yoxdur, görürsünüz. Çünki rabitə ion olduğu üçün birbaşa qırılır və digərində özünüz müşahidə edə bilirsiniz. İndi isə duzların və amfoter hidroksidlərin dissosiasiyasından danışaq. Duzların dissosiasiyası zamanı qeyd edək ki, normal duzlar, iki qat duzlar və qarışıq duzlar bir mərhələdə dissosiasiya edir. Niyə? Çünki rabitələrin hamısı eynidir. Yəni, hamısı ion rabitədir və ion rabitənin polyarlaşmağa, ionlaşmağa belə deyək, ehtiyacı olmadığı üçün o birbaşa qırılır. Baxın, burada görürsünüz, müxtəlif duzlar verilib. Burada fikir verirsiniz, hamısı bir mərhələdə ionlarına ayrılıb. Bunlar hamısı normal duzlardır. Fikir verdik mi? İki qat duzlara gəldiyimiz zaman içəridə iki metal var. Məsələn, natrium və kalium kimi. Yenə natrium və kalium kimi. Bunlar da yenə bir mərhələdə ionlarına ayrılır. Çünki rabitələrin hamısı ion rabitədir. Bilməlisiniz ki, mərhələnin yaranması üçün orada polyar kovalent rabitənin olması vacibdir. Əgər polyar kovalent rabitə varsa, mərhələ yaranır. Yox, polyar kovalent rabitəniz yoxdursa, mərhələ də aydın məsələdir ki, yaranmır. Axırıncıya baxaq, qarışıq duzların dissosiasiyasına. Burada isə fikir verirsiniz, yenə bir mərhələdə gedir. Niyə? Çünki bütün rabitələr yenə də ion rabitələrdir və onlar bir mərhələdə qırılır. İndi biz digər duzların dissosiasiyasında görəcəyik ki, orada vəziyyət bir qədər fərqlidir. Amfoter hidroksidlərdə dissosiasiya iki cür baş verə bilir. Bu, amfoter hidroksidlərin xüsusiyyəti budur. Yəni, onlar amfoterdirlər. Həm turşu, həm də əsaslı xüsusiyyət göstərə bilirlər. Amfoter hidroksidlər bir halda turşu kimi, digər halda isə əsas kimi dissosiasiya edə bilirlər. Bunun səbəbi nədir? Əgər amfoter hidroksid OH qrupunu özündən ayırmağa çalışırsa, bu zaman əsas kimi dissosiasiya edir. Fikir verirsiniz, bu da yazılıb əsas kimi.
Əgər amfota hidroksid özünə su birləşdirib hidrogen protonları ayırmağa çalışırsa, bu zamanda o nə kimi dissosiasiya eləyir? Turşu kimi. Fikir verdiyimi? Ona görə bunlarda amfoterlik xüsusiyyəti var və yəni onlar həm turşu xüsusiyyətinə, həm də əsası xüsusiyyətə malikdirlər. İndi isə turş və əsasi duzların dissosiasiyasını danışmaq istəyirəm. Burada biz hidroduzların dissosiasiyasını və dihidroduzların dissosiasiyasını görürük. Hidroduzların dissosiasiyası da mərhələli gedir, dihidroduzların dissosiasiyası da mərhələli gedir. Niyə? Çünki bizdə burada hidrogen var. Hidrogenin olmağı o deməkdir ki, bizdə polar kovalent rabitə var və o ionlaşacaq və o bir mərhələ əlavə edəcək prosesə. Fikir verdiyimi? Buna daha yani şahid olmaq üçün bura gəlirik. Nə qədər hidrogen varsa, o mərhələni o qədər artırır. Fikir verin, birinci mərhələdə kalium qopur, fikir verirsiniz. İkinci mərhələdə hidrogenin biri qopur, fikir verirsiniz mi? Biri qopdu artıq. Üçüncü mərhələdə isə qalan obisi hidrogen nə edir? Qopur. Yəni burada qeyd etməli olduğumuz odur ki, mərhələni yaradan yenə də polar kovalent rabitələrdir. Yəni bu prosesi başa düşmək üçün əslində siz qayıdıb rabitələr mövzusu ilə bir daha tanış olmalısınız. İndi isə biz hidrokso duzların dissosiasiyasından danışaq. Hidrokso duzların dissosiasiyasını da burada görürsünüz. Hidrokso duzlarda isə mərhələli dissosiasiya müşahid olunur, gördüyünüz kimi. Burada mərhələlərin necə baş verdiyini əyani olaraq görürsünüz. Yəni, mən videonu artıq uzatmaq istəmirəm buna görə. Yuxarıdakı ilə təxminən eynidir. Mərhələlər ona görə yaranır. Burada özünüz bunları videonu saxlayıb nəzərdən keçirə bilərsiniz. Bu video çarxımızı da burada başa vurduq. Quizimiz yaddan çıxmır. Aşağı hissədə quizin linkini yerləşdirmişik. Həmin quizi oradan işləyərsiniz. Videonu bəyənməyiniz bu video çarxı olan bir təşəkkür kimi qəbul olunacaq. Əgər minnətdarlığınızı bildirmək istəsəz, sadəcə bəyənib haqqınızı ödəyə bilərsiniz. Təbii ki, bu bir xoş zarafat idi. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çarxlarda görüşərik. Hələlik.